ATV Səhəri izləyən bütün izləyicilərin biz nəzərinə çatdırmaq istəyirik ki, 11 may təqvimi, bugünkü günümüz həmçinin Azərbaycan xalqının dəyərli sənətkarı Şamil Süleymanlı üçün də əlamətdardır. Bugün dəyərli sənətkarımızın 65 yaşı tamam olur əziz izləyicilərimiz və biz sənətkarın adını çəkdikdə onun canlandırdığı bir çox obrazları, bir çox filmləri göz önünə gətirə bilərik. Həmin filmlərdən biri də bizim qədər sizin də ilk xatirinizə gələn məhz Bəyin Oğurlanması filmidir. Həmin filmdə gəlin belə bir deyim var ki, kinematografiya sahəsində olan insanların o film improvizasiyalarla zəngindir və kadr arxası o qədər maraqlı hadisələr yaşanıb ki, gəl görəsən. Elə biz də görmək istəyirik. Məhz növbəti sujetimiz bu mövzuya həsr olunub. İllər öncə çəkilən Bəyin Oğurlanması filmi bu gündə maraqlı izlənilir. Bu filmin çəkilişləri zamanı kadr arxası bir çox maraqlı hadisələr yaşanıb. Hanı yasa mən? Allah sən saxla. Gün uşağı işte, gün atına minik. Hanı? Keç də. Filmin aktyor heyəti tamaşaçıların çox sevdiyi sənətkarlardan ibarətdir. Xalq artistləri Yaşar Nuri, Həsən Ağa Turabov, Nəsibə Zeynalova, Səməndər Rızaev kimi aktyorların adlarını çəkmək kifayət edər. Amma filmin çəkilişləri başlayan zaman aktyor seçimi fərqli olur. Məsələn, filmdə bəy obrazını canlandıran aktyor Füzuli Hüseynovun yerinə bu rola müğənni Sərxan Sərxan çəkilməli idi. Hətta o sınaq çəkilişlərində də iştirak edib. Sevirsən məni? Burada necə yazılıb? Aha, əlbəttə. Ürəkdən. Filmin məşhur səhnələrindən biri də elçilik səhnəsidir. Burada işlədilən sənə əjdaha lazımdır ifadəsi dillər əzbərinə çevrilib. Sənə əjdaha lazımdır? Yox, mənim lazımdır. Elə mənə də lazımdır. Bu səhnədə aktyorların ardıcıl atlar sözlərindən istifadə etməsi sənətkarların improvizasiyasıdır. Senaryo da bu nəzərdə tutulmamışdı. Bir qız bir oğlanındır. Qız qızıla dönüb, yox xəbəri oğlanların, qızların. Xalq artisti Arif Quliyevin filmdə çəkilməsi isə bir təsadüfdür. Aktyor filmin çəkilişləri zamanının təsadüfən Şamaxının Məlhəm kəndində olub. Filmin rejissorları onun kənddə olduğunu bilib, aktyor üçün Mürüş obrazını yaradırlar. Şəhərdən kino çıxardandan gəl. Ağlamalı və gülməli. Ağlamalı, axırda da evlənirlər. Filmdə aktyor Muxtar Maniyevin Siyavuş Aslana vurduğu sillə də qəfil və xəbərsiz idi. Senaryoda olmayan bu silləyə görə aktyorlar arasında mübahisə də düşüb. Utanmırsan? Nədən? Ayıbdır sən üçün. Nə? Oğlumu evləndirirsən, mənə xəbər eləmirsən. Nə? Onu kim dedi sənə? Hər dəfə sevilərlə izlənilən böyük sənətkarların oynadığı Bəyin Oğurlanması filmi Azərbaycan kinematografiyasının seçilən incilərindəndir. Elnur Rüzəliyev, ATV Səhər. Gitarını yoxdur sayıb yerdə. Bəy oğlanın yoxdur tayıb yerdə. Görüm abək toyunu mübarək olsun. Sağ dışına, sol dışına borc oldun. Görüm abək toyunu mübarək olsun. Sağ dışına, sol dışına borc olsun.